Salamlar əziz, hörmətli izləyənlər, hər vaxtınız xeyir olsun. Bugünləri yeni bir proqramla yenə sizin xidmətinizə gəlmişik. Bizim proqramımız bugünləri bundan ibarətdir ki, İran hakimiyyəti cavabını yazıb Bərcam xüsusunda göndərdi Avropa Şurasına və Avropa Şurasının rəhbəri olan Borrell dedi ki, bu cavablar çox məntiqidir. Amma göndərmişik Amerika'ya, Amerika hakimiyyəti ona öz fikrini deyəcək. Bugünləri belə qərara gəlibdi Amerika hakimiyyəti və yazıb cəmbəndi eləyib fikrini, düşüncəsini göndəribdi Avropa Şurasına. Əlbəttə Avropa, Amerikanın hakimiyyətinin və Xarici İşlər Nazirinin məsulları demişdi ki, bu günləri çərşənbə günü bu bərcamın nəticəsini öz fikrimizi bildirib və yazıb verəcəyik ki, amma mətbuatda belə çox belə qalmaqal bir fikir söyləyirlər. Biri deyir ki, nə qəbul etməyiblər, biri deyir qəbul ediblər, nə nisbi halda qəbul ediblər, nə neçə faizin, amma tənqidi fikirlərin də yayıblar. Amma hər nə yazıbdılarsa, bu günləri Cənab-ı Ayə Düşdür Yahya ilə sizin xidmətinizə gəlmişik. Hər həftənin elə bu günü Ay Düşdür Yahya ilə bizim verilişimiz olur bu xüsusda. Və siyasi məsələlər üzrə öz düşüncələrin, öz fikirləri xalqımıza yayırlar. Elə bir gündə Ay Düşdür Yahya'yı cənablarının da lazım deyir onu sizə təqdim edəm. Bizim kocaman hərəkətimizin şəxsiyyətlərindəndirlər ki, bugün bahəm bu verilişi aparacaq. Amma hər nədən qabaq gərək bunu mən söyləyəydim. Günləri bir acı xəbər eşitmişik. Bu acı xəbər bizim elimizin, dilimizin və ömür boyu hərəkətə, Azərbaycana ömrünü sərf edən ağayı Düşdür Hüseyn Məhəmmədzadəyə Sidik ki, Düşdür Hüseyn Düzgün adına məşhurdur, həyatını dəyişdi. Və bu dünyanı vida etdi. 100-dən artıq kitab bizə miras qoyub getdi. Bu kocaman şəxsiyyətimizin elimizə, dilimizə xidmət edən insanın dahi və böyük və şərəfli və qeyrətli Azərbaycanımıza baş sağlığı verirəm. Və xüsusilə onun ailəsinə. Yadımdadır. Tarixin unutsam da bunun başın gözün savaş vurub dağıtmışdı. Meşkində müəllim idi. Və biz onda o əvvəlin dəfə mən onu orada gördüm. Dedim bu kimdir? Dedilər ki Hüseyn Məhəmmədzadədir. Müəllim demiş içində, bunu savaş döymüşdü, çox belə başın zadını vurub qanatmışdı. Elə o vəziyyətdə bunu maşında dəsbətləyib gətirirdilər Ərdəbil şəhər. Mən də onda bir dənə tələb idim. Həmişə Tehranda gedirdik Visalda, bunun Darul tərcüməsi var idi bu Darul tərcüməsinə və orada görüşürdük. Çox səmimiyyətlə. İllər boyu bu qələm çaldı. Yoldaş məcəlləsini ilk dəfə cad eləyəndə hələ onda yaxşı telefon zat yox idi. 1357-ci il idi. Zəng vurdum, buna təbrik dedim. Sevinə-sevinə dedi, əli gördün, sizi kətdən də yazmışam, ha?
məcəllənin zadından bizim kəndimizdə bir nəfər suva düşmüşdü. O suva düşəni götürüb yazmışdı, Araz aparmışdı. Tarverdi adında bir kişi idi. Onun aparmışdı Araz, onu yazmışdı. Və cülə cülə mənə dedi ki, gördün sizin də kəndinizdən yazmışam. Həqiqətən məni sarsıtdı və bu əziz, hörmətli dostumun itkisi, üstadımın itkisi məni çox sarsıtdı. Sübh saat 4 idi burada, mən bunu, bu xəbəri eşitdim. Oturdum doyunca bu ağlayandan sonra sadəcə qəbrini ziyarət edə bilmədiyimiz və bunu hətta əgər son mənzilə yola sala bilmədiyimiz üçün kədərləndim. Ay düşdür, siz buyurun. Çok teşekkür ederim Cenab-ı Süleyman. Azerbaycan'ın başı sağ olsun. Azerbaycan'ı sevenlerin başı sağ olsun. Bu insanlar büyük bir mücadele sonucu, büyük bir mübarizə nəticəsində Azerbaycan'ı ayakta tutmuşlar. Azerbaycan Türk dilini ayakta tutmuşlar. Ayağa kaldırmışlar. Ve hiç yılmadan bak siz demin dediniz ki üstü başı kanlı yenə gəldi məktəbdə dərs verməyə başladı. Bak bu insanlar o qədər iradəli insanlardırlar ki, heç bunlar yerilmə bunlar üçün mənası yox idi. Bunlar dalı oturmazdılar. Bu insanlar hər zaman mücadilə ilə mübarizə ilə qabağa gitmişler və dediğiniz kimi həm qələmləriyle həm qədəmləriyle eyni zamanda yetiştirdiği şagirdlerle büyük bir ün kazanmışlar. Ve bunların hatırları hiç zaman yattan çıkmaz da iftiharlı yaşamları da hiç zaman unutulmaz. Hiç kes tarafından unutulmaz. Eğer dünene kadar da bunları mahfi saklamışlardır, koymamışlardır bunlar. Perafsünler, balaşsünler, uçsunlar, öz milletiyle birleşsinler. Ama inanın ki bunlar öldükten sonra bile yine milletin kalbinde, yüreğinde yerleri vardır. Azerbaycan bunlarla iftihar ediyor. Zaten Azerbaycan'ın varlığı, Türk dünyasının varlığı ve Türk edebiyatının, Azerbaycan edebiyatının varlığı da bu insanlara borçludur. Bu insanlar büyük hizmet edipler bizim hüviyetimize, bizim dilimize ve bizim milletimize. Ve ona göre hatırası her zaman bizim yanımızda. Mühteremdi, bizimle kalacak. Ve tek bizden de, bizden de sonra bunun hatırası. Əsrlər boyu yaşayacaq. Bəli. Sizin başınız sağ olsun, həm sizin başınız sağ olsun, həm Azərbaycanın başınız sağ olsun. Bəli. Hər halda millətimizə bu itkini, xalqımıza bu itkini təsliyət deyirəm. Azərbaycanımız sağ olsun. Hər halda bu bir məktəb qoyub gedibdir. O məktəb elə çox əhəmiyyət daşıyır. Bunun haqqında bir dənə veriliş ay düşdür. Bu həm danışarıq. Başla. Hər halda mən bu Bərcan haqqında danışdım və bu Bərcan məsələsinə necə baxırsınız? Xahiş edirəm onu buyurun. Valla bu Bərcan Cenab-ı Süleymani bilirsiniz ki 7 ilden artıktı ki bu Bərcan meselesi gündemden. Bu Bərcan 2015. ilde imzalandı. İmzalandığında da sonra imzalayan kişiler Tehran'a dönende çok tenteneyle bunları karşıladılar. Hatta Ağa-i Cevad-ı Zarif'i müsaddık dediler. Dediler müsaddık-ı zaman, dediler emir kebir-i zaman dediler. Çok adlar verdiler ama bu zamanda bir grup İran'da buna karşıydılar. Yani aslında Bercam'ın oluşmasına karşı da Bercam'ın Yani imzalanmasına. həmin adamlar için indi müzakirə aparır. Bəli, yani. Elə çoxlar içinde bu ayı kəni var idi, bunların içinde çoxları var idi ki, Hüseyin-i Şəriət Mədarı idi, bilmirəm, Ruznamə-i Keyhanda. Hatta Xamenei özü idi belə bir yerde. Halbuki Ağa-i Zərif o vaxtı dedi ki, dedi bizim bütün müzakirələrimizdə Ay Xamenei'nin huzuru var.
Biz her müzakere ediyoruz. Mən gedirəm kuzarış. Elbette bunu parlamanda itiraf elədiyiz. Elbette gedirəm İranlar. Xəbər alıram, soruşuram. Beyt rəhbərdən soruşuram. Ayıq Hamilinin özü ilə danışıram. Və nəticə bütün yəni, məsuliyyəti verdi. Ağay Xamenei'nin boynuna yıxdı və nəhayət bu imzalandı. İmzalanandan da sonra bir miqdar pul, əlbəttə onun məbləği müşəxəs deyil, bəziləri 150 milyard deyir, bəziləri az deyir, çox deyir, hətta bu pul Amerikadan İrana göndərildi. Amma Cənab Süleymanı bu pul İranda böyük bir rifaha səbəb olmadı. Heç yəni rifaha səbəb olmadı. Bəlli olmadı ki, bu pul haradan gəldi, hara gitti. Ama bunun yanında hani Boeing şirketine başvuruldu. Neçədən təyyare qaruldu alınsın. Bəzi Avrupa'yı şirketler, Amerika'yı şirketler. Elbette neçəsini Amerika verdi de. Bəli, neçədən Amerika'yı şirketler, Avrupa'yı şirketler İran'a geldiler. Qarar oldu ki İran'da müzakereler başlasın ve İran'ın iqtisadında köməkli eləsinler. Hatta Talbot geldi. Yani şirket mesela nefti geldi. Shell geldi tabi, diğer İtalyan şirketi geldi. Bunlar geldiler İran'ın sermaye kuzarlığı arasından, menabe neftesinde, menabe gazisinde falan mehman. Ama bu çok kısa sürdü. Kısa bir süreden sonra bunlar İran'da baktılar ki, İran'da bir subat siyasi yoktu. İran'da karmaşıklık var. Yani İran'da hükümet bir söz değil. Beyt rəhbəri ayrı söz deyir, dövlət bir söz deyir, məclis ayrı söz deyir, imamanı cümə ayrı bir söhbət edir. Burada baxdılar ki, bir qarqaşa var, bunların içərisində bir birlik, bütünlük, bərabərlik olmadığı üçün zaten bu şirkətlər bir çoxu müzakirə eləmədən geri döndülər. Və bu heynidə Amerika Birləşik Devletlərində bir intiqabat oldu. Bu intiqabatda da ayıb Trump, Donald Trump bu reis cumhur oldu. Bu reis cumhur zaten intiqabatında da deyirdi ki, bu bir bərcan bir faciədir. Bu bərcan bir dana müsibətdir. Mən KXSF-də yetişib, qədəmim qoyub qoymaz, bunu yırtacağım. Bunu yoxlayacağım. İttifaqən elə ona da Ay Xamenei cavab verdi. Dedi, əgər sən bunu yırtsın, mən bu bərcanı ot fırıram. Və o da gəldi 2018-də, baharımın 2018-də Bərcamdan Amerika çıxdı işi. Gerçi İran o Bərcamı ot vurub zat eləmədi. Gözlədilər, İran da təhdid elədi, dedi ki, sən əyə çıxdın, artıq mənim də məsuliyyətim yoxdur, müzakirəni Avropa ilə qabağa apardı. Və eyni zamanda dedi ki, mən qənisazını yüksəldəcəm, çox-çox yuxarı düzəyə aparacağım. Bilirsiniz ki, o anlaşmaya görə, Bərcam anlaşmasına görə, İran 3,76% eləyə bilərdi vəsələ qənisazilər. Amma ondan çıxandan sonra bilirsiniz ki, söhbət budur ki, əvvəl 20%, sonra da 60% qədər çıxartdılar bunu. Bunun bir miqdarı təhdiddir. Yəni bir miqdar budur ki, əgər siz bizim dediğimizi qəbul eləməzsiniz, biz çox yaxında atom bombuna sahib olacaq. Hətta bu söhbətlər artıq yavaş-yavaş gündəmə gəldi. Avropa da bunu diqqətə aldı. Bir də Avropada bir hadisəsi oldu onu. Bəlkə bilmem, indi deyər, daha sonra deyə bilmək. Bilmədən, yəni intizarı olmadan birdən-birə Ukrayna Rusiyanın cəngi patlaq verdi. Ukrayna Rusiyanın cənginin patlaq verməsi, savaşın, müharibənin patlaq verməsi bütün o mühasibələri, hesabları, dəngələri bozdu. Hangi şeydə bozdu? Enerji sahasında, enerji hovzasında bozdu. Və ona görə İranın əhəmiyyəti çoxaldı. İranın əhəmiyyəti hara çoxaldı? Para için çok az, Avrupa için. Çünkü bilahare Avrupa'nın enerjiye ihtiyacı var. Bu enerjisini gerçek bir yerden temin ediyor. Amerika'da ne kadar olsa enerji var dilersin, çok bahaya mal olur. Yap yaxşı yolu budur ki, İran enerjisi tekrar bazara dönsün. Yani hem neft enerjisi, hem gaz enerjisi gelsin Avrupa'ya.
Avrupa'yla yapılsın ki hem bu kıymeti kontrol edersin, hem aynı zamanda İran'ı da kontrol edersin. İran'ın nüve faaliyetlerini kontrol altına alsın. İran da bunu fırsat bildiği için hep tehdit edilmeye başladı. Dedi artık bundan sonra ben mesuliyetim yoktu. Ben NPT'den çıkacağım. 27 tane kamera koymuştu da durbin. O durbinler işten saldı. Gerçi bu arada neçe defa da İran tesisatına hamle olundu. Netanyahu hamle olundu. Bazı aile yerlere hamle olundu. Karşınaslar öldürüldü. Terör oldu. Ali Fahrizade ki mağzı mütefekkiri mesela atomiydi. O Tehran'ın bir kıyabanında vuruldu. İsrail gerçi bunu kabul edemedi ama en sonunda bir İran dedi ki bunun dalında İsrail yaptı. İsrail bunu hamısını kabul edemedi. Demedi bu işleri ben görmüşüm. Ama ben görmüşüm ve ne kabul edildi ne reddedildi. Öyle onu diyorum. Ben hemşe bir ama mesut koydu. Ama deyirler ki tarihen hemşe İsrail cadı eledi ki cadı açıklamaz. Ama bir şey açıkladı Cenab-ı Süleyman'ı. O da bu ki Tehran'ın göbeğinden Tehran'a yapışık bir merkezden 500 kilo sener. Onu mesuliyet aldı bu. Ve apardı. Ve Tokuzabat'tan beri onu apardı. Aparandan da sonra onu nemayişe koydu. Ve ondan da sonra budur ki İran'ın bazı mentegeleri, bazı bölgeleri ki orada atom faaliyetleri görülürdü. Uranyum kalıntıları vardı ortaya çıktı. Ve hatta ondan sonra enerji atomu, şimdi müdiriyetin de ayı Rafael Grossi'nin elindeydi. Ay Rafael Grossi ve... Üstelik bir icazı veriyorsunuz bir tırnak arasında. Ben evet. Bu Tokuzabat hususunda bir iki cümle arz edeyim. Arkadaşlar. Tokuzabat'ta isterdim bunu o zadı bizi izleyenlere hizmetine çattıram ki 11 saat İsrail'in memurları orada iş görmüştü. Ve hava aparıptılar. O hava ile o zatlar, sanduklar içi var idi. O sandıklar içi var idi. Onu zadeleyipler. Doğrayıplar. İçinden çıkardıklar. Yani onu açmak imkanı yok idi. Ve xüsusi itler orada saxlayırmışlar ki zat. Neçə aydan sonra İran bilmişdi ki bunu aparıblar. Bu da o İran'da o emniyeti meselenin zaten göstereceğim. Bu da nişan verir ki İran'ın gücü İran'daki aktivlere fakat yetişir. Onları zindana salır, onları idam edir, onları vurur, onları dövür, onları tapdır. Gücü ayrı nirulara ayrı gücü yetişmiş. İran'ın kahramanlığı bu diye. En çok emniyette olduğuna göre sözü kestim aydıştı. İran'ın yani bu bunda kabiliyeti vardı ki dedim. Balaca bir meseleye bir sürü insanı tutar zindan edir, mahkum edir. Hani çarşaf biraz dalı oturur. Görürsen biraz çarşafın dalı oturmasıyla çaban kızların zaten cilvetlisini bir itiraz edilmeleriyle onu hecap deyirler de mesela çarşaba, çadırıya falan bir etiraz edilmeliyle bunları zindana salır. Kötek fırır getirir. Zaten televizyonda bunları etiraf edir ve silah edir. Veya bazı haber nıqalları zem kimi insanları uğurlayır, apar, edam edir. Bu işlerde kudreti var. Ama onda kudreti yoktur ki Amerikanın qabağını alsın ve Amerika İsrail'in qabağını alsın. İsrail tek uğurlamak değil. Ağır Süleymani. İsrail neçə nəfəri İranın öz içində bazcuyu edib. Neçə nəfəri İranın öz içində bazcuyu edib və onlardan da bazcuylardan da bətər nəticələr çıxarıb. Hədə yəni mənzur bu zatda bu hadisələrin gəlişməsi ilə İranın təhrim olunması İranın iqtisadını, ekonomisini çökətmə nöqtəsinə gəldi, apardı. Yəni ay ruhani dedi, dubara məcbur oldu ki, Avrupa ilə, Amerika ilə qeyri-müstəqim müzakirələri qabağa aparsın. Bu müzakirələr deyəndə qabağa aparılandı, elə bu quruq kindi İranın müzakirəsini qabağa aparır, müxalifət edir. Hə,
Hatta geçen de programda dedik ki ruhanın da mahallesi değildi. Bizim neçe derse zadımız, meselemiz kalıp. Yani 90'ın üstünde neçe derse, 90 neçe derse meselelerimiz hallolup az bir meselemiz kalıp. Hatta ahir cümle söhbət buydu ki İran'ın vəzir-i müxarizəsi gidip onu imzalayacak ruhani zamanında. Bu şey de vurdu. Dövlət değişti. Ayı Xamenei'nin üstünde durduğu, məxsusən özü tərəfindən seçildiği bir adam, Ağayı İbrahim Reis adında bir adam ki, çok bile koyu pərbəndəsi var. Ziyalı, zəkalı. Cinayet kar bir pərbəndəsi var. 1367'de olsun ve bütün bu illerde Cenab-ı Süleyman'ın bir şey mesela diyeyim ki Ağayı Reisi 30 ildir bu memleketin en başta Kuvve-i Qazayisinde memur idi, bu neçe defa mesulü bazlası olup bunun zamanında milyarlar Kuvve-i Qazayiye'de o ülkeyiz olup. Aha, ağlayan iradəti vardı ona göre de. Ben Bilirsin onun ne kadar savadı? 6 kilo savadı var ağa. az değil. Altı kızası vardı. Ağay Xameneyi bağlayan insan tercih edir ki 42 yıldan sonra pənah getirip buna. Ve bu Aha, insan da ağlayan iradəti oldu, her ne hendi ağa düştü. bəli, bu insanın da O zaten bir dedim milletun nesinden ona təzviq eləyəcək, o da her neyi biləcək. Cenab-ı Süleyman'ın çok cazip bir şeydi ki bu insan 30 il Kuvve-i Destla Kazayiye'de işleyirmiş ya Datsı tanımış ya muavini Kuvve-i Kazayiye'ymiş ya bile kadar Çok aslanı büyük kutsa cezası var. mertebelerde. Büyük makamlardaymış ve bazdesideymiş bu. Ama bütün bu müddet Ağa-i Ekber'i teberi kimi ki özleri tuttular, mahkum elediler. Ne bileyim yüzlerce pervende şeyde Kuvve-i Kazayiye'de pervendeler tebdil oldu fesada. O pervendeler ki geldiler Romani'de o mallarını öldürdüler. Yani o kadar cinayetler o iz bu iz oldu. Yani bunların hamısında Ağa-i Reis'in parmağı var. Bilirsiniz o mollanı öldüren ağayı düştür. Zat pezişçi kanuni bunu xotkoşisin kabul eləmədi. Kabul edilmez, belli de öldürülür. Bu belli de neçe Bir milyon öldürülüktü bu. edip yatanda oradan atıpları işe bilaxere. Yani mensur belə bir adam mecburda adam ya adam yok tapanmadılar ya bu kadar muti adam tapanmadılar ya belə bir adam tapdılar ki bu iqtisat ki hani viraniye təbdil olup daha da çok viraniye təbdil olsun. Bunu yetedir reis cumhur ve bu reis cumhur getdi kabinesini Hardan teşkil etti İmam Cafer Sadık Danışkanı'na. Yani bunun 84 derse, 85 derse bunun vezirleri Faruk-u Tahsili Danışkan Yani o İmam. sifarişi medreç alıplar. Yani her kim isteseler Ben. yani medreç verirler, gönderirler. Danışka İmam Sadık'a git oradan bir tane düştüre al ki de kişi. Ne Falan olur özü kim değil kime. oğlu bak. Özü de belli değil. Hardan doktoru alıp ve bir gecede doktor oldu bu. Nece ki Ayı Hameneyi özü bir gecede Ayetullah oldu. Bu da bir gecede oldu doktor. Doktor Demek bir reis. gecede Ayetullah olanın bir gecede de düşturası gelir ait. Gelen onlar reis cumhur. Bunu niye ben diyeyim? Çünkü buna göre ki bir ilde bu kişi o kalk pastorda oturup onların reis cumhur bir kabine teşkil verip ki bu kabine dursun iktisadi bu viranelikten kurtarmak, iktisadi necat vermek iqtisadı daha da pis güne koyup. Hardan deyirəm pis güne koyup? Dəlilim budur ki, yine özlerinin Cenab-ı Süleyman'ı. Bunu bizim sözümüz deyir. Geçen hafta Sazıman-ı Vesla Amar-ı İran Amar-ı İran bir tane pahş elədi. Guzarış pahş elədi. Bu guzarışta deyir ki hiç olmasa yani geçen ilden bu ile nokta bir nokta değil de geçen ilin tir ayından bu ayın tirine kadar 81 dersen mevad-ı kuraçların kıymeti artıp
Bazı mevatta kuraki 200 metre artık. Yani 3 kat olup, 4 kat olup, 300 derse, 100 derse artık. Yani bir felaket iktisatta. Yoksulluk derecesi o kadar artıp ki, yine ruznamelerden dinamışlar. Bazı bir ruzname yazmıştı ki, eğer 1357'de 20 derse fakir varsa, yani noktayı verirse felaket diyor ona. Noktayı felaketin iktisatta bir manası var. Noktayı felaket. Teberrüm ile teberrüm bir ezafeyi besle mizanı bikari. Mizanı bikari, bir ezafeyi mizanı teberrüm bunların içisinin gemi olan şahıs-ı felaket. Yazıp şahıs-ı felaketli yaşayan insanların sayısı %60'a çıkıp. 1357'den indi. Her yılda yavaş yavaş geldi indi. Mizan-ı felaket geldi için %60. %60 hele bir şey dediğim hükmet süreci. Rüşt iktisadının nişanesi budur ki her yıl insanlar yani her 10 yılda bir hiç olmasa bir noktadan daha bir münasip noktaya nakli mekan ederler. Mesela eğer Nazi Abad'da otururdular 10 yıldan sonra gelirler diye kadar Tehran'da diye. Narmek'te oturarlar. 10 yıl daha geçenden sonra biraz daha Şumal'a giderler. Yani Tehran'ın Şumal'a bu Roşt iktisadını gösterir bu memlekette. Çünkü yavaş yavaş insanlar mekanların tehir verirler. Yani daha, güzel yerlere gidirler. Evet, yani daha böyle hani belirgin yerlere giderler ve o bursu yerlere de işte şehirlerden başka yerlerden kuş edenler gelenler burada oturur. Ama tersine dönüp bu yıl. Bizimki daha cedir Cunubi şehre. Bəli, hətta cənub şəhərdə siz deyə soruşa bilərsiniz ki, sən bunu hardan deyirsən? Oradan deyirəm ki, məsul amuzuş pərvəriş cənub şəhərdə deyir ki, çoxdandır biz bu məsələni həll eləmişdik, məcburuq təkrar mədrəsələri doşifdə edək cənubda. Cənub-i Tehran'da niyə? Çünki göç var. Çünki o bu tərəfdən şumaldan Merkez Tehran'la bu da Rüşt iktisadını gösterdin. Yine benim dediğim değil. Bir tane namayende meclis diyor ki 40 yıldır Rüşt iktisadıyla Ruhamlık'ta bir derse dolu. Bir derse Rüşt iktisadı. Yani bakın ki felaket. Bunun neticesinde gelip Cenab-ı Süleyman'ı Ağay-ı Leylaz var. Ve Ağay-ı Leylaz Seyyid Leylaz Muşavir-i Reis Cumhur'udur. Muşavir-i Ağa-i Ruhani'ydi. Öyle bu rejimin öz adamıdır. Bu rejimin müsaade değil yani. Bu rejimin uzak değil. Bu bir tane geçenden müsahibe deyip müsahibesinde diyor ki her bir gün 5 bin milyar tümen hacmin nakdine çok alınmadı. Yani banki merkezi ve obursu maktel pul toğur denir. Hacmi nakidinde. Bunun da hacmi nakidinde cünün mukabilinde mümkün değilsen kıymetleri sabit tutabilirsin. Yani bir buhran iktisadı başlayıp camiyede. Yoksulluk başlayıp, felaket başlayıp. Ama yalandaki maşallah da Ay Khomeini özü dedi. Kod ekerdem yani yalan dedim. Tegiyelerdi. Yalan dedim. Maşallah bizim edebiyatımız, siyasımıza bu girip. Bütün bu reis cumhurlar hele ağayı reisi kod'e elemekte, yalan demekte ele bir şey rekord kırıp. Ki deyir çok calipti. Günden güne merkez amaliden deyir. Bu kadar kıymetler yukarıya gidip hatta teberrüm deyirler Cenab-ı Süleyman. Bunların hamısının zadı var. Yani üstünde dururlar. Əbər təvərrüm nədir? Əbər təvərrüm tazə var idi ədəbiyyatı, iqtisadi İran olub. Əbər təvərrüm budur ki, hər ayda neçə dərsət qiymətləri yuxarıya gedir. Nə nöqtə və nöqtə? Nöqtə və nöqtə, məsələn, geçən ilin murda dayı ilə bu ayın murda dayı arasında nə qəf qiymətlər gedir yuxarı? Bu məmulu bir ilin təvərrümüdür, bir ilin enflasyonudur. Amma bir də əbər təvərrüm var. Əbər təvərrüm aydır. Yəni bu ay qiymətlərinə qədər yuxarı. Bunu deyirlər əbər təvərrüm. Əgər 10 dərsədin yuxarısında olsa əbər təvərrüm deyirlər. Yəni bu belə əcibdir ki
İndi İran iqtisadi əbər təbərrüm ilə qarşı qarşıya gəlir. Ay reisi, Ay Xanduzi onun mesela vəzir iqtisadi deyir ki, biz zatı kontrol elədik, təbərrümü kontrol elədik. Utanmadan, yəni millətin üzünə baxaraq yalan deyirlər. Biz kontrol elədik təbərrümü. Ay Süleyman, bunun yanında kaç bin ama sizin sualınıza cevap vereceğim. Evet. Ama bir ne kadar felaket bahis olup ki bu hükümet şiddin enerji ile bu rejim, bu tim muhalifi bercam olublar ve şimdi gece gündüz Allah'tan xaiş edirlər ki Amerikanın reyine bir məhəbbət bunların məhəbbətin salsın Amerika həndirsin. Halbuki dün eləcəm pərkəmi yırtırdılar. Ama düşdür, bir dənə sizin bağışlayın sözü kəsirəm. Mən dünənləri Clubhouse'da o İran hakimiyyətinin bir iki dənə böyük şəxsiyyətlərinə gəlib danışırdılar ki, elə hakimiyyətə yaxın adamlar idi. Ki, məsələn, deyirdilər ki, biz sabahları məsələn gedəcəyik, zatdan ağayı nədir, o mavini iqtisadi zatı Rizayi ilə, Muhsin Rizayi ilə, məsələn cələsəmiz vardı, o cələsiyə gedəcəyik. Yəni belə adamlar idilər ki, Clubhouse-da zatı. Onlar özləri etiraf edirlər ki, əgər Bərcam imzalana, Bərcam qutara, deyir ittifaqən Bərcamın imzalanmamağı hakimiyyətə zərərdir. İmzalanmaması ya imzalanması? İmzalanması zərəldir. İmzalanması zərəl. Niyə zərəldir? Deyir ki, bu hakim imzalasa da, imzalanmasa da. Deyir, biz qaz, nəft, məsələn deyir ki, Parsi Cünubidə 5 dəfə, 5 bərabəri İran, zat ərəbi ölkələri zat götürübdü. Qətər mətər oradan bəhrəbərdar edib bizim deyir texnoloji yoxmuz oradan götürək. 165 milyard pul istəyir düğünləri. Biz o nəftimizi 1357-ci ilin zadına gətirək ki, çıxardaq. Yəni deyir biz qadir deyirik nəfti 2-3 milyondan artıq deyir biz eləyəmərik nəft sadir eləyək. Bəli. Bunun deyir, da deyir hətta deyir birləri biz nə tənha qaz sadir eləyə bilməyəcəyik heç, bəlkə özümüz gərək qaz varid eləyək İrana. Necə ki Türkmənistandan zaten qaz bunlar müqabilə bağlayırlar ki İrana qaz gətirələr. Müzakirə aparırlar Türkmənistandan zatdan bunlar qaz alalar, gətirərlər milləti qışda qazsız bu zad olmaya. İndi buyurun. Bunun sizin bu sözünüzə təyid, bu gün vəziri nəft bir şey elan elədi. Dedi ki, biz Rusiya ilə swap anlaşmasını imzalayırıq. Swap anlaşması nədir? Swap anlaşması budur ki, Rusiya qaz verər, Rusiya İran'ın nəft verə, İran'ın şumad məntəqələrində o məsraf olar. Evet. İran o miqdar cünubdan onların hesabına nəft satar və qaz satar. İndi əlbəttə qobdursun ki, Rusiya özü də təhrimdədir. İndi bu iş necə olacaq, nə şərtlərdə olacaq, bu özü də sualdır yəni. Mesela necə bu işi görəcəklər? Rüsus Cənab Süleymani, İran yenə sıxışıb və məcburdur ki, Bərcama həndirsin. Və bilirsiniz ki, çox şeydən də İran əslində vazgeçir. İndi dediyiniz kimi, Joseph Borrell dedi ki, dedi İranın bizə göndərdiyi məktub, axır gün, yəni geçən həftə göndərdiyi məktub, məqul bir məktubdur. Yəni yerindədir, məquldur. Yəni bizim dediklarımız... Biraz ağırlaşıblar da. Biraz, yox, məcbur da ağırlaşsın. Çünki ayrı bir yolu yoxdur. Çünki ayrı yol yoxdur. Bəyə siz bir şey dediniz. Yəni, eləməyə yeri yoxdur da. Yox, bilirsiniz necədir, Ay Süleyman, o hər məsələ piçidədir ki, yəni işlər verilib iş bilməyən adamların əlinə. Nəticə olub ki, Həmədanda, Urmiyədə, Şəhrəkurdda, Ay Süleyman, su yoxdur içməyə. Yəni bu axşam ilə indi Həmədanda ikinci gecədir ki, millət töşülüb xiyabana və su yoxdur Ay Süleyman. Bu yayın bu hissisində
Millet su tapan bir işdir. Axı necə bu rejimin məsuliyyəti məgə yoxdur? Bu rejim necə əsas məsuliyyət eləmir? Hətta deyir ki, məsuli mesela Su Hamedan deyir ki, bizim o baraj civarıdır, o sədd civarıdır, səddə su qalmıyor, qeyniyək, su yoxdur. Axı bunu bir axı bir dənə rejim, bunu pişkinlik eləyir. Bu rejim indi hardan su gətirməlidir? Bunun uzun müddətli bir bərnaməsi var. Axı bu bərnamə olmalıdır, icra olunmalıdır. Sən işi verəsən ay rəisinin əlinə. Ay rəisini gedə belə Danışqa İmam Sadıqın əlinə. Danışqa İmam Sadıq da öz ətrafındakı adamları cəm eləyə bir dənə siyasəti qabağa aparmaq üçün və hədəf də bu ola ki, şiəliği dünyada yaymaq. Hədəf də bu ola ki, şiəlik rejimini dünyada Ummul Qurayı Müslümin göstərmək, nəticə bu olar. Yəni, məqul fikrinə, ağılana fikrinə mübərnamə tökülmüyü bu məmlükətdə. Nəticəsi də bu olub ki, şəhərlər peş-peşə susuzluq dərdindədirlər. Ağa Süleyman, bir şəhərə sən tankerlə su verənməsən. Şəhərdir bu. Neçə yüz min insan yaşayır orada. Ağa, bir şəhərin bir susuz şəhər olar. Biz düşün ki, 21-ci əsrdə yox. Yəni, Doğran Qacar deyil. Çəki Doğran Qacar'da da həmişə soğulubdur. İndi Doğran Qacar deyil, indi Doğran ayrı bir dünyadır. Sən indi bu vəzdə gələsən, bəzi şəhərlərdə su olmuyor. Bəlkə siz bir şey işarələdiniz, onun üstündə duraq. Ay Süleymanı, 1356-də İran 4 milyon boşqa nəfçili sadır edilmişdir. O zaman bizim etisablar zatlar var idi. O zaten 5 milyon, 5 milyon yarım, 6 milyon kadar zərfiyyəti var idi. 4 milyon sadır idi. Kop kıymetli çok aşağı idi. İndi 100 milyon boşka nəftimiz, bəşirə biraz çox, oqyanuslarda səriyyədan. Yəni, alan yoxdur. Oqyanusda səriyyədan, bir tankerin Oqyanusda günlərcə səriyyədan olması, bunun bilmə pulu var, bunun keçdiyinin öz pulu var. Müştəri tapısı çox ucuz qiymətlə satılmalıdır. Axı, bunların belə məqul bir siyasətçi, bunları hesablar, məqul bir siyasətçi milləti xoşbəxt eləmək üçün çalışır. Məqul bir siyasətçi milləti bətbəxt eləməz. Məqul bir siyasətçi insanların rifahını düşünər. 100 milyon boş genel niyə gerek sərgərdən ola? Və itfaqa bərcami niyə indi bu dövlət ki, bu tim ki, dünənə qədər müxalifət edirdi, indi can atır ki, bu bərcam nəticə yetişsin? Ona görə dişi Cənab Süleymanı. Deyərlər, hani kəfkir bir təhiddik deyərlər faslar. Yəni, artıq iqtisadi vəziyyət elə bir buğrandadır ki, zaten bu bərcam ilə belə ola bilər ki, bərcam əgər imzalansa, bir teydat xarici şirkətlər varid olurlar İrana. Hangi hovzələrə? O bəllidir xarici şirkətlərin. Ən cazib şirkətlər onlar üçün, ən cazib hovzə onlar üçün nəft hovzələrdir. Nəft və qaz hovzələrdir. Və nəft və qaz hovzələrində yəni, həqiqət bir, mən vurdum təqsimə baxdım, 250 günün zadı. Yəni, 100 gün, 3 ay 9 ay nəfti ki, şah zamanı satırdıq, o qədər. Bəli, bəli. İndi məzul, yəni, bu, bərcamın imzalanması da bunların ümidi budur ki, xarici şirkətdə gələr, sərmayə quzarlıq elərlər tikrar, amma bu, bilirsiniz ki, sərmayə quzarlıq şey, sərmayə qorxaq bir şeydir, Cənab Süleyman. İki ülkeyə çox diqqət edər. Bir, əmniyyətinə. Sərmayə əmniyyətini düşünər. Əmniyyəti harada görər? O məmləkətdə ki, o məmləkətdə subat-ı siyasi var. Subat-ı iqtisadi və siyasi olur. Təbiidir, subat-ı siyasi, onun zəlində subat-ı iqtisadi, sərməyə qozarı təşviq edər ki, cəsin o məmləkətdə sərməyə qozarlığı edir. Ay Süleymanı, bu vəzdə, iki tane hadisəndə deyim, keçim cinə bu Bərcamın axır söhbətlərinə. Bəli. Biri budur ki, cinə o Səyid-i Leylazın ilə nəql qoğul edirəm. Səyid-i Leylazdan niyə nəql qoğul edirəm? Çünki Səyid Leylaz nə eşikdə oturub, bizim kimi, nə Amerikada, nə Avropada.
Seyyid Leylaz İran'da da müşaviri, iktisadi reis Cumhur-i Ruhani'ydi ve bütün bu müddette ruznamelerde megali iktisadi yazıp ustad iktisattı ihtimalen. Seyyid Leylaz iktisadi sohbetleriyle. Onun dediğine ondan nâqlıq olurum. Deyir, bu vəzdəki belədi vəziyyətimiz ildə 18 milyar dolar İrandan pul qaçır. 18 milyar dolar İrandan pul qaçır. Bu ölkə nə mənə deyir? Elə puldu gedir. Sualı odur, sualı odur. Bizim məsələmiz eşikdə oturub da hay çəkmirik biz. Vaqiyyətləri dilə gətirdik. 18 milyar dolar nə? Nə eləmə olmaz? 18 milyar dolarla neyle mi olmaz? Size bir ayrı misal izah da diyeyim ondan sonra. Yine geçen hafta Kozari Şebesi'yle Tepehkosu Meclisi'yle de Kozari Tepehkosu Meclis verildi ve bu Kozari işte bir şey dedi ki insanın mağzı suç açır. 92 bin milyar tümen mübareke Fulad-ı Mübareke'de İsfahan'ın mübarekesinde desela halaf olup 92 bin milyar tümen. Yani yaklaşık bu günün dolar kıymetiyle 3 milyar. Hayır, çok ağır Süleyman. Çok çok bu. Büyük buldu bu. 92 bin milyar tümen. 3 milyar. Yani 30 kurdeyi milyar dolar. Yani bu biliyorsunuz ki bazı vezaretxanların bütçesinin neçe beraberi? Setad-ı ihyay-ı deryakiyi Urmiye'nin neçe beraberi? Yani özde neler haralara verilir? Yani merkezi memleketin burcası. Memleketin bak bu kimlere verilmeyip ki? İmam cümlelere verilir, sifaha verilir, radyo televizyona verilir. Yani adam bazı nirulara bunlar paylanır, gel ihtimalen beyti rehberiye de verilir, bunu peki demirler ama bellidir ki bunlar bu pul. Ona bunu. Ama insanı oturdu da, dedi ki hala rəqəmi müşəxxəs deyil. Bəli, 92 min milyard tümən. İndi gəlçi dünən nə olsa. Sonra indi zəd elədi, o məsul təhqiq, o təfəhüs ki vardı, bir dənə molladı, adı yadımdan çıxdı. O gəldi radio, televizyonda danışdı, dedi ki, düzdür, bir seri xilaflar olub, vəli biz bərrəsi eləyirik, əli nəticəyi nəhayət çatmamışıq. Ay Süleymani, bir zamanlar ay palizdar bu bətbəxtə geldi bir dana quzarış verdi. Çox da belə geniş, böyük bir quzarış. Sancali. Bax da bəzi söhbətlər olundu. Bəzi ayətullahların da ayaqları girə düşdü. Girə gəlçi düşmədi. Zaten onların heç birin nə tutdular, nə onlardan sual elədilər. Ağayı Şəkərfuruş, Ayətullah Şəkərfuruş, ağayı Nasir-i Məkarim Şirazi. Filan ayetullah. Hamısın ifşelədi de o ay palizler. Ecai çoğunluğu özde məsul idi. Məsul vesile təfəhüz, təhqiq və təhafüz məclis idi. Məclisin birisi bir vəzifəsi de budur ki, məclis gerek nezaret ediyə iqtisadi fəaliyyətlere. Məclis budur. Məclisin həm qanun qeyrər, həm qanun çıxardar. Hem de aynı zamanda kanunun icra olunmasına neyle nezaret ediyor. Çünkü bu kanun doğru dürüst icra olunur ya olunmur. Ona göre merkezlerini teşkil veripler. Merkezi tahkik ve tefahüs. Ay palizleri de mesul edilmiştiler. Ki bu gitti bətbəx. Bir tane büyük bir kuzarış çayıladı. Geldi tuttular bunu zindana saldılar. Ay palizleri bir önce teşvik edersinler. Ki sağ ol bile bir şeylemişler, bunu tuttular, zindana saldılar. Yani ona göre bunlar bellidir. Bu taze münteşir olan bu 92 bin milyar tümeni bellidir ki, evvel inkar edilecekler. Hatta bu yine ayı Qalibov dedi ki, yeri değildi o açıqlansın. Yeri değildi o hala indiden
müntəşir olsa da bir tərəfdən deyirlər ki bu hələ nəticə çevriləməmişdir. Bir tərəfdən də deyirlər lazımdır. Lazım ya da müntəşir olsa. Yəni bütün bu tənaviz paradoksunu hərəkətlər eləyirlər. Sən bir tərəfdən də deyirlərsən belə bir şey olmayıb. Yəni inkar məsələsi bu beslən məxtuş edirlər insanların fikrini, zehnini. Bunların hamısını niyə məxtuş edirlər? Çünki hədəfləri var. Hədəfləri budur ki, bu Bərcan məsələsini hər nə olursa olsun qəbul edirlər İran. İran çox şeyindən vazgeçir. İran yəni o 3 dənə yer ki, Ağay Qrosu demişdi, onun raportunu vermədi o sürəcə bizə. Onun quzarışını vermədi o sürəcə bizi. Biz on, bizə inandırmadı o müddətcə bizi. Biz onun pərvəndədən vazgeçməliyik. Siz gerek bizi inandırasınız ki o üç məntəqədə Eletol Quzabat da var. O üç məntəqədə uraniyum nişanələri görünüb. Çünkü yuxarı zatdan gəlir. Yuxarı zatdan gəlir. Bunlar haradan gəlir? Bunları gerek bizə ispat edersiniz. Bizi qane edersiniz. Bu günə qədər verdiğiniz xəbərlərdə, verdiğiniz raporlarda bu bizə, bizi qane eləmiyib verdiğiniz söhbətlər, verdiğiniz pərvəndələr, verdiğiniz quzarışlar. Biz bu şeydə zaten Avropaya məmləkətlərdə istər o 4-ü bezafi 1 olsun və ya istər Amerika bu işə çox qarışır amma şey qarışır, deyir ki bu zadın işidir. Bu Ajans Beynəlmiləli Enerji Atomunun məsuliyyətindədir. Orada 35 məmləkət var. Onlar 30 onların heyəti hakiməsi 35-dir. Onlar əgər qanuni olmasalar bu iş idamə tapacaq. İran ondan vazgeçir. İran hələ də gerçi, cinayi Hüseyin Şərif Mədari bu gün yazır ki, gerek o Bərcan məsələsində o üç tane məntəqədən artıq silinə, bizim pərvəndəmiz Şurayı Ajansından çıxa, Ajans, yəni məsuliyyətindən çıxa, Ajansda məxtumu ola bizim pərvəndəmiz. Ki Ajans məxtumu elən, eləmir. Yəni ondan İran vazgeçir. İkinci məsələ. Hüseyin ağa baş üstə bizi deyər ki. İkinci məsələsi budur ki, o Sepahın o zatdan terörist qrubundan çıxarılması ki, zaten çıxarılmayacaq. Bunu da İran qəbul edib ki, çıxarılmasın. Bəzi imtiyazlar alıb ki, fərz edək ki, Punzdəy Xordat. Yəni o nəmini Nəhadı Punzdəy Xordat və ya Setadı Punzdəy Xordat. Şəbəkə qudretmən bir iqtisadi qudretdir. O təhrimdən çıxsın. Bəzi rəhbəri olandır. Bəli, onlar bəzi imtiyazlar verilsin, amma çox-çox imtiyaz verilməyib. Amma İran bunu qəbul edir. Və İran bunu qəbul elədiyi pərvəndəni imzalayıb, göndərib Avropaya. Göndərib, məsələ, ayıb. Bir seri pişnahadlarla. Hədə bir seri pişnahadlarla ki, pişnahadlarını uzadır. Bu ki, məsələ, bunu belə deyil, belə eləyək. Yəni, qəbul edir, amma biraz daha yumuşaq. Bunu da Amerikaya göndərilib. Bilirsiniz ki, Amerikanın müstəqim rabitə olmadığı üçün bu istəklərini göndərirlər Avropaya. Avropa da göndərir Amerikaya. Amerikadan bir həftədir ki, cavab gözləyirdilər Cənab Süleymani. Və Amerika da bu gün sabah bilirsiniz ki, onların özlərinin nəhadları var da, nəhadi. Hani vizaretxanaları var, bəzi müəssisələri var, əmniyyəti məsələləri var. Bunların hamısını nəzəriyyəsini yığıb gətirdilər və bu il o qozadı pərvəndəni təkmil elədilər və göndərdilər Avropaya. Yəni göndərdilər ağaya Borrelə deyək. Ki biz bunu bu şərtlərdə qəbul edirik. Amma bu pərvəndə çox müsbət baxılırdı bu günə qədər. Bu yenə qədər aşağı yuxarı hamı deyirdi ki, Amerika da İranın istəklərini qəbul edəcək və İran istəklərini qəbul elədiyi üçün də bu artıq Bərcama yetişəcək. Bərcam nafərcam olmayacaq. Bərcam əmələn təsirini də bilirsiniz ki, bazar Tehran'da zatda qoydu. 32 min tümənə qədər çıxan dolar, 30 min tümən sonra da 29 min xordaya qədər gerilədi. Bir çox ərzaq xarici də gerilədi. Və bu da göstərir ki, əlbəttə İran hakimiyyəti də biraz əmdən özü ərz bıraxdı ki, bəli, zat edir, bazara məsələ tolonma deyir, bazara təzdiq edir. Bazara pul təzdiq edir ki, bunu kontrol altında alsın. Əlbəttə iddiaları çoxdur. Budur ki, biz indi çox yaxşı nəft satırıq, heç niyazımız yoxdur. Bərcanın
O Bercam olsaydı bu kadar satamazdık. Şimdi satarım. Bizim Bercam zamanında değil, deramedimiz 20-25 milyar dolardı. İndi 40 milyar dolara kadar çıkabilir. İndi. Nece satırlar bunu, ne şahitle satırlar, ilan edemirler. Allah vere. Ama Allahu alem diyenler. Bilahare bu meselenin bugün Amerika ama ele bir çağıyı Süleymani. Hani bir serin su diyenler adamın başına tökükler. Ele bir vez ortaya çıkıp o hoşbinlik çıkabakçı varın ki Amerika hem diyeceğim. Ve bu müzakereler neticeye yetişeceğim. Ağayı Emir Abdullahiyan gelen hafta içinde Viyana gelip bunu imzalayacak. Biliyorsunuz ki gelen hafta içerisinde de bir hafta içerisinde de ayı reisi New York'a gelecek. New York'ta o Sazman Milleri Muhtarı Mecmua Umumisi var. Her Hele vermemişti, viza vermemişti Aytuş. olabilir ki onun istisnai bazı zatları var. Memulen verirler imza. Çünkü Sazman Milleri Muhtarı Mekarri bu merkezi mesela Amerika'nın geç Amerika'nın torpağının içindedir. Vize de vermeyebilir ama umumen vize verirler. Ben. Çünkü onların mesuliyet siyasileri var. Yo, Onların özlerinin mesullarından dedi ki fiilen hele vermeyip yuvadır. yani, ama yani Menzur istedi, İran istedi ki Ağay Reis'in New York'a gelmeden kabak bu hadise Bercan meselesi bir neticeye yetişsin. Ama dediğim gibi bu in verilen o cevapta bazı söhbətler ortaya çıktı. İki tane böyle meşhur haber gozarı ki biri Balistin Jurnal'dı ve biri de El Arabiya'dı. El Arabiya deyip geçmiyor. El Arabiya güçlü, kuvvetli bir haber gozarı. Bunların ikisi de biraz menfi cevap verdiler. Yani Balistin Jurnal dedi ki Amerika İran'ın şartlarını kabul eləməyib. El Arabiya da elə ona bənzər bir şey yazdı. Yazdı ki, Amerika İran'ın şərtlərini kabul eləmir. Belə on, elə, eynən onun zadını, Wall Street Journal'ın zadını. Elbette Wall Street Journal iki zat işletmişti. Birim budur ki, Amerika'nın ihtimalı vardı ki, bu şeyi kabul edemezsin İran şartlarını. İkinci zatta paragrafında yazdı ki sen kabul edemeyin. Yani bu iki mübhem şey birinde bir ihtimal var ki kabul olmasın birinde ya bir paragrafta yazdı ki sen kabul olunmayın. Ama Amerika'nın öz içinde Cenab-ı Süleyman neçe senatör bazı senatörde ki mətrəhdirlər. Cumhuriyet senatörlər. Mesela Ted Cruz kimi. Ted Cruz bu meşhur senatördü. Bunlar hep Cumhuriyet senatörlerden değil ve bunlar bilahare şeyle yani makamlar var, muvayyetleri var. Bunlar değiller ki bu Bercam neticeye yetişmemelidir. Bercam imzalanmamalıdır. Hatta Ted Cruz biraz kabahatlidir. Diye zaten indi de imzalansa bile 2025'te tekrar bu yırtılacak. Yine bu yok sayılacak. Yani onun nazarı budur. 2025'in yandığı ayında yine bir cumhuriyet, riyaset-i cumhuriye yetişer ve bunu yok eder. Şimdi siz soruşabilirsiniz ki, pes indi niye? Acaba şurayı mesela kuvve-i mugennede Amerika bu işi kabağın alınmaz mı? Yok. Bazen alınmaz. Çünkü reis cumhurun da bazı ihtiyaratı var. İşte. Cumhur edebilir ki farz edelim ki hele meclis senada bir tane layihe kabul olunsun ama reis cumhur onun neyine veto eder. Çünkü veto edememesi için üçte iki senatörler onu imzalamalıdır. Üçte iki senatör de müsellemdir ki zaten tapılmaz. Çünkü üçte iki senatör hiçbir ne cumhuriyetçiler ne demokratlar üçte iki senatöra sahip olamazlar. Ne Öğrenmez. variyle eğer ağayı Biden istese bu işi görsün, bu emelen hiç olmasa 2025'e kadar bu bercam icra olunur. Reis Cumhur bazı şeyleri de
Ləğbələr bəzi təlimlərdir. Ləğbələşi reis cümhurun qotunun ixtiyarındadır. Amma bəzilərini ləğb eləyəməz. Hər halda yenə mühəm bir şeydir. İndi bu gün və ya sabah, bu gün olmasa sabah bu məsələ açılacaq. Ağay Əmir Abdullahiyan dedi ki, Amerikanın cevabını da biz de aldık, üstünde işleyelim. Yani bu da Vəzir Umur Xarici İran dedi ki, Amerikanın cevabı bize de yetişti, biz de üstünde işleyelim ve nezarımızı çok yakında beyan edelim, ibraz edelim. Ama görünen o ki, Amerikanın ya ister Valisi Jurnal olsun, ister Arabiyyə olsun, bəzi mənabeyi xəbərini zadı biraz mənfi baxırdı. Halbuki bu günlə nə qədər çox müsbət baxırdılar bu məsələyə. Amma bu il nahardan sonra ki, bu Besla Amerikanın şərtləri və şurtları mətrah olunub və deyilib və quzarış olunub Avropaya, bunlar yavaş-yavaş mənfi cəhətdən baxırlar. Ümid budur ki, mənfi olmasın bu məsələ. Çünki məsələ, bir də İsrail məsələsi var, Cənab Süleymanın burada. İsrailin, əlbəttə İsraildə iki qruhdur, necə Amerikada iki qruhdur, İranda iki qruhdur. Amerika, İsraildə bir qruh deyir ki, əgər bu bərcam imzalansa, mesela ajansı bilinməli enerji atomunu, əli açıq olar ki, orada kontrol eləsin. Nezarət eləsin. İş dəqiqə bizim vaxtımız. İranın fəaliyyəti atomusuna nezarət edə bilər. Bu nezarətdə bahis olar ki, İran kontrol altına alınır. Amma öbür tərəf deyir ki, öbür tərəfi müxalifdir. Hələ bu nüfuz vəziri Besla İsrail deyir ki, İrana verilən, qabaqca verilən pullar və indi də İrana sərazili olan pullar ki, 150 milyardla 250 milyard dolar pul olacaq və bu pullar İranda nə mədrisə qeydiləcək, nə bimarsan qeydiləcək. Bunlar yenə gedəcək fəaliyyət ayı teröristiyə. Əlbəttə ayı düşdü, düz deyirlər. Niyə ki, biz əməldə biz görmədik o pulun təsiratını. Bəli, bu, təbii ki, təsiratı da bəlkə bir az ola bilər. Amma vaxt ki, bir dənə nə zat, pula... Əsən, nə oldu, heç bir raport vermədilər. Bəli, bəli, bu, axı, tək o deyək ki, Süleyman, Ağay Əhmədin Necaz zamanında 800 milyard dolar yox oldu. Bəli, pul hala getdi. Və bunu da keçəndə rəhmətə getdi Ağay Adil Azər. O vaxt divan-ı mühasibatın müdiriydi. Bəli. O elan elədi. O neçə dəfə quzarış verdi məclisə. Divan-ı mühasibatın işi məclisə quzarış təyin edir. Niyə də divan-ı mühasibatın işi budur. Ki o məclisdə şu qanunlar qəbul olunur, qanunu büdcə. O büdcəni təqib edər ki, bu yerində məsələ... Bu hara xərclənir ya xərclənir? Bəli, divan-ı mühasibatın işi budur. O da gəldi dedi ki, valla bu 800 milyard dolar pul itibdir. Biz tapamırıq bu harada məsələf olub. Amma gəlib girib zada bankı mərkəzi, amma harada məsrif olub, bilmirəm, onda bu pul yoxdur. Yəni, bu hadisələrin nəticəsində İranda iqtisadi boğran, artıq bilirsiniz ki, bir neçə ayda 10 dana karigər özünü öldürür. Və neçə min karigər beçər qalıb, iqtisadi vəziyyət çox xarabdır, yoxsulluq, susuzluq, fəlakət cəməni tutub və İran bu fəlakətdən qutulmaq üçün məcburdur ki, bərcamı neynəlsin, imzalasın, hər şəkildə olursa olsun, imzalasın və... Yəni, dərə həqiqət İran hər nə desə, Amerika hər nə desə, İran onu qəbul edəcək. Çünki vəziyyət elə... Mən də cənə də fikirləşirəm ki, burada proqramımız bitdi. Mən də mutaq edəm ki, İran yenə də Amerika nə desə, onu qəbul edəcək. Əz sörmətli izləyənlər. Çox sağ olun, bizi izlədiniz. Ay düşdür. Çox təşəkkür edirəm ki, bizim dəvətimizi qəbul edib və bu proqramda iştirak edibsiniz. Əziz hörmətli izləyənlər, hər vaxtınız xeyir olsun. Şad qalın, şad yaşayın. Gələn proqramlara qədər. Allah amanında. Sağ olun.